hökumətimizin qaz verdiyi Gürcüstan kilsələrində dua etmək imkanınız olsa, Allahdan nə istəyərdiniz? Məscid ola-ola yəqin ki, kilsədə dua etmək istəmərəm. Belə bir imkan olsa ki, məscid yaxınlıqda olmasa, ümumiyyətlə getmək imkanınız olmasa, tək kilsə olsa, nə istəyərdiniz? Yenə də kilsəyə getmərəm, evimdə dua eləyərəm. Ya, bütün Allahın evində kilsə. Mənim üçün yəni, müqəddəs bir məkan deyil. Mən məscidi daha müqəddəs hesab edirəm. Axı Quranda yazılıb ondan əvvəlki kitablar hamısını Allah göndərir. Başa düşürəm. Ancaq bunları qəbul edirsən, onu da eləməlisən. Yox, yəni mən kilsədə dua eləməyi, kilsədə ibadət eləməyi belə deyək, müqəddəs hesab eləmirəm. Yaxşı, məsciddə nə istəyərdin Allahdan? Nə istəyərdim? Onu burada bildirmək istəmirəm. Məsələn, Qarabağ istəyərdin qayıtsın. Qarabağı təkcə mən məsciddə istəmirəm. Mən bəs niyə deyirsən ki, demək istəmirəm? Yox, yəni Qarabağda mən elə bilirəm siz şəxsi suallar vermək istəyirsiniz. Yox, fərqi yoxdur, ümumiyyətlə arzunuz. Ümumiyyətlə suallar verirsiniz. Əlbəttə millətimizin gələcəyi üçün xoş olacaq, yəni fayda olacaq dualar etmək istəyirəm. Mən incimin, amma mən belə düşünürəm ki, Qarabağ sizin yadınıza mən saldım. Niyə? Hər halda belə göründü. Niyə belə görürsün? Çünki deməmişsiniz, öncədən deməmişsiniz. Yəni mən mütləq Qarabağı birinci deməli idim. Yox, mütləq yox. Prosto onu da deməli idiniz. 3-4 arzudan biri də olmalı idi. Yox, yəni mən birinci sualı sizə elə bildim. Siz şəxsi arzuları ona görə mən yəni elə fikirləşdim. Yoxsa əlbəttə bu bizim üçün birinci növbədə olmalıdır. Nəsə, yəni arzunuz yoxdur, yoxsa demək istəmirsiniz? Demək istəmirəm. Şəxsi arzulardır. Bəli. Məsələn, ümumi olan problemlərimiz var. Məsələn, Qarabağ. Olmuş sən əskərliydi. Yox. Bəs istəyərdin Qarabağı Allahdan dua eləsə ki, ayılı Qarabağ qayıtsın, sülh olsun. Mən nə istəyirəm? İstəyərdin, bəs niyə demirsən? Yadında deyil. Ağılma gəlmədi. Yoxsa ümumiyyətlə bu arada düşünmürsən heç? Yox, düşünürəm. Bəs niyə demirdin? Ağılma gəlmədi, xəf içimdə deyil. Ayıb. Daha tanışmasan, niyə bizim yoxsa? Allahdan onu istəyərdim ki, hökumətimiz niyə Gürcüstan kilsələrinə qaz verir? Elə bizim bu yetim yetimimizə qaz versin də. Qaz yoxdur siz tərəfdə. Biz tərəfdə qaz pulsuzdur qəqam. Haradır ki? Ağızcəbədə rayonu. Bəs ondan nə istəyirsən hökumətdən? Yəni sadəcə siz o cavabı eşitmək istəyirsiniz, mən də o cavabı verdim. Yəni necə bilirsiniz? Hökumətimizdən mən razıyam. Qazımız pulsuzdur, işığımız pulsuzdur. Bəs sən birinci başqa söhbət elədin, indi başqa. Siz də başqa söhbət elədiniz də. Siz dediniz ki, Gürcüstan kilsələrində siz qazdan danışmadınız. Yox, mən sənə sualı başa saldım, mən çəkilmişim. Hə, sualı başa saldınız siz mənə. Mən də siz mənə sual... Fikiriniz konkret budur. Konkret budur, hökumətimizdən razıyam. Hə, mən bu... Tam dəqiq başa düşmədim, mən necə olur? Gürcüstan kilsələrində dua etmək imkanınız olsa. Kilsədə birincisi mənə çox dua eləmərəm. Kilsə Allahın evidir. Nə olsun, mən müsəlmanam, xristiyan deyiləm. Onda düşünürsünüz, yer kürəsində olan bütün xristiyanlar səhv edir də Allahın evidir. Bəli, səhv edirlər, çünki düzgün yolda deyirlər. İsa Peyğəmbərin yolundan getmirlər. Axı, deyilib ki, Quranda yazılıb, ondan əvvəl Quranda kitablar... yazılıb, amma ki, ola İsa Peyğəmbərin yolunu getmir axı. Konkret Allahdan nə istəyərdiniz? Allahdan Azərbaycanın yaxşı vəziyyəti salmanı istəyirəm. Siz pis nə görürsünüz ki, məsələn? Hər şey. Məsələn, birini çəkib atı görürsünüz. Göz qabağında da hər bir şey pisdir. Məsələn, mənim üçün hər şey yaxşıdır. Sən də pis görürsən. Mən, məsəl üçün, gənclər bu dəqiqə hamısı, yəni orada-burada diplom əlində qalıb da çöldə. Bir elə o, işsizlik, bəli. Oldu, çox sağ ol. Bu cür istəyirəm, başa düşmədi mi? Gürcüstan kilsələrində dua etmək imkanınız olsa. Məsciddə. Hə də bizim dinləndirsək məhcidlə. Allahdan nə istəyərdiniz? Can sağlığı, uzun ömür və tələbələrindən, imtihandan pulsuz keçmək. Pul yığılır sizdən. Siz harada oxuyursunuz? Yox, pul yığmırlar. Yox, harada oxuyursunuz? Yox, qalsın. Heç nə? Heç nə? Yaxşı söhbətdir. Valla, nə bilim. Çox maraqlı sualdır. Burası indi fikrim başqa yerdə olur. Məsələn, siyasi bir şey istəyərdiniz və ya... İqtisadi məsələ və ya nə bilim? Allah bilə məsləhəti, valla. Heç nə istəməzdiniz? Valla, nə bilim. Yox, belə deyək də, hər şey həyatınızda yolundadır da belə görünür, ha? Yox. Onda niyə istəməzsiniz Allahdan? Burası başqa problem var indi. Məsələn, deyiləsi problemimiz yoxdur, belə çıxır. Yox, var, çoxdur problem. Deyəkdir o zəhmət olmasın. 80% şey, nəsiliyə... Onda bir ikisinin adını çəkin, ha? Birincisi, iş məsələsidir, problemdir. Görürsən, gərcək normal iş tapa bilmir. Məsələn, Qarabağ problemi yadınıza düşərdə olar. O heç, ha. Bəs o niyə demirsiniz? Bastayanı problemdir. Bəs niyə demirsiniz? Yoxsa mən dedim yadınıza düşdü. Yox, o... Burası indi... Yox, o sizin yadınıza deyildi, mən dedim yadınıza düşdü. Yox, yadınızdadır, o bastayanı problemdir. Niyə bəs mən 5 dəfə soruşandan sonra siz demədiniz? Nə bilim, valla, deyirəm də... Allahdan nə istəyərdim? Elə bir imkanım olmayacağına görə onu fikirləşmək. Niyə Gürcüstana getmək sizcə çətin? Yox, çünki müsəlman olduğuma görə. O fərqi nədir ki, bütün evlər Allahın, istər Hristiyan Allahın evi olsa fərqi nədir? Yox, yəni
məscid olayan yemlik. Getsən də belə bir imkan olsa, ancaq kilsəyə getmək imkanı olsa. Elə bir şey olmaz, yəni, elə fikir. Sağ ol.